Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial şəbəkələrdə şəhid atasının əsasız yerə 43 saat polis bölməsində saxlanılması ilə bağlı məlumat yayılıb. Qafqaz İnfo xəbər verir ki, bununla bağlı vəkil Vüsal Səfərov fotoda paylaşıb. O qeyd edib ki, şəkil gecə saat 02 radələrində Sabunçu rayon polis idarəsi 12-ci polis bölməsində çəkilib. Şəkildə ayaq üstə olan şəhid atasıdır. 43 saatdır heç bir hüquq əsası olmadan qanunsuz olaraq azadlıq hüququ məhdudlaşdırılır. Vəkilin sözlərinə görə yuxarı instansiyalara müraciət edilsə də reaksiya verilmir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinə sorğu ünvanladıq. Mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev müraciətimizə cavab olaraq bildirib ki, həmin vətəndaş barəsində olan şikayət əsasında polis bölməsinə dəvət edilib. O, izahatı alındıqdan sonra sərbəst buraxılıb. Onun 43 saat bölmədə saxlanılması ilə bağlı iddialar əsassızdır.